Bu gün Şahin Elektroniksin 28 may filialında oldum. Zaurun maşınkası xarab olduğu üçün ona çox başlıqlı yeni maşınka almaq istədim və sevindirmək istədim. Orada işləyən xanımların köməyi ilə ən uyğun və keyfiyyətli modeli seçdik və heç yanılmadım. Həqiqətən də çox keyfiyyətli və yaxşı maşınka çıxdı. Sonra gözümə Aziranın yeni gəlmiş 9 bıçaqlı doğrayıcısı sataşdı və açığı çox bəyəndim. Həm ət, həm də tərəvəzi çox rahat şəkildə doğrayır. Həcmi böyükdür, dizaynı çox gözəldir, istifadəsi isə olduqca rahatdır. Ümumiyyətlə Şahin Elektroniksdən həm özünüz üçün, həm də yaxınlarınız üçün hədiyyə seçmək çox rahatdır. Qiymətlər hər yerdən daha münasibdir, keyfiyyət isə möhtəşəmdir. Bundan əlavə məhsullar kreditdən də əldə etmək mümkündür. Tək şəxsiyyət vəsiqəsi ilə kreditdə verilir. İstəsəniz bir kartla da aylara böldürmək olar. Onu da unutmayın ki, hər yerə, rayonlara belə çatdırılma var. Buyurun, səhifəni qeyd eləyəcəm. Keçid eləyin. Siz də özünüzə uyğun olan məhsullardan sifariş eləyə bilərsiniz.